Əlbəttə, çətin yolda həmişə insanlar ilk növbədə özlərinə güvənirlər, digər tərəfdən də həm də dostlara, yaxınlara, partnerlara, qardaş məmləkətlərə və Axan bəy, istərdim sizi biz dinləyək indi, çünki faktiki olaraq Türk birliyi həm də dünya səhnəsində müxtəlif qüvvələrin qarşısındadır. Yəni, bizi müxtəlif tərzdə də qiymətləndirirlər, münasibətlər eyni deyil. Eləcə də rəqiblərimiz var, bunu gərək açıq etiraf eləyək. Bax, yerimizin möhkəmlənməsinin də, mən deyərdim, bir problem kimi açar ondan ibarətdir ki, biz iqtisadi və texnoloji cəhətdən gərək güclü olaq. Bizim imkanlarımızı bax bu müstəvidə necə dəyərləndirmək olar? Bəllidir ki, qərb var, qərbin texnoloji hazırlığı üstündür, möhkəmdir, yuxarı səviyyədədir. Ancaq bu o demək deyil ki, biz ona çata bilmərik, bu bizim üçün əl çatmaz bir göstəricilərdir. Bizim imkanları necə dəyərləndirirsiniz və biz nə etməliyik ki, olan mövcud boşluqları tez bir zamanda dolduraq? İlk öncə onu vurgulamaq istəyirəm ki, 21-ci əsrin son dekadasına baxsaq, qlobalizasiya meyilləri daha çox regionallaşma meyillərindən öz yerini dəyişmişdir. Bir növ deyə bilərik ki, fragmentasiya baş verir və hal-hazırda Türk Dövlətləri Təşkilatı çərçivəsində üzv və müşahidə ölkələrin bir araya gəlməsi və bura həm sosial, həm siyasi, həm tarixi, mədəni, dil, iqtisadi baxımdan qeyd edilən kimi ortaq nöqtələr, nöqtəyi nəzərdən ölkələrin olması bu birliyi, bu təşkilatın gücünü daha da artırır. Türk Dövlətləri Təşkilatının əsas fundamental sənədlərinə biz baxsaq, hansı ki bunlar Türk Dünyasına Baxış 2040 sənədi və Türk Dövlətləri Təşkilatı 2022-2026 strategiyasıdır. Və bu sənədlərə biz nəzər yetirsək, görə bilərik ki, müvafiq dövrlər üçün iqtisadi sektoral, hərbi sənayəsində, həm siyasi məsələlər üzrə, informasiya-kommunikasiya texnologiyaları üzrə, nəqliyyat sektoru üzrə və bir sıra digər mədəni və sosial məsələlər üzrə hədəflər qarşıya qoyulmuşdur və prioritet sahələr müəyyənləşdirilmişdir. Və bu hər bir prioritet sahə və hədəflər üzrə strategiyalar qarşıya qoyulmuş, strategiyalar tərtib edilmişdir. Onlardan biri də qeyd etdiyim kimi 2022-2026 strategiyasıdır. Və bu strategiya çərçivəsində də daha spesifik olaraq tədbirlər qoyulmuş. Və biz onu görə bilərik ki, son dövrlərdə Türk Dövlətləri Təşkilatı rəqəmsallaşmaya daha çox üstünlük verir. Və bunların içindən də hüquqi müstəvidə, legally binding, yəni hüquqi müstəvidə öz gücünü göstərən bir sənədlərin, sazişlərin də belə deyək də, qəbul olunmağını, yəni həmin o sazişlərin də üzv və müşahidə ölkələr tərəfindən yazılmasını və razılığa gəlməsini də görə bilərik. Bura nə daxildir? Ticarətin asanlaşdırılmasından bağlı olan unifikasiya və harmonizasiya proseslərinin olması, elektron permitlər, elektron icazələrin verilməsi, hansı yük daşımalarında, gömrük sənədlərinin elektron cəhətdən unifikasiya edilməsi və bunları göstərə bilərik ki, hansı ki bunlar uzunmüddətli perspektivdə ticarət dövriyyəsinin artmasına gətirib çıxaracaq. Bir faktı vurgulamaq istəyirəm ki, biz bu illəri Turkish States Economy kitabını, yəni Türk Dövlətləri İqtisadiyyat kitabını nəşr etmişik. Burada 7 ölkədən 35 həm müəllif iştirak etmişdir. Yəni, müvafiq olaraq Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrdən bir sıra analitik təhlillər aparmışıq. Bunlardan biri də qeyd etdiyimiz kimi qravitasiya modelidir. Qravitasiya modelinin nəticələri bizə onu göstərdi ki, Türk dünyasında, Türk dövlətlərində həm dil birliyinin, həm ümumi sərhədlərin olması və bu kimi faktorlar ticarət əlaqələrinə kifayət qədər, investisiya əlaqələrinə kifayət qədər müsbət təsir göstərir. Yəni, biz bunların göz önündə bulunduraraq digər məsələlərə, həmçinin də Cənab Prezidentin də vurguladığı kimi şərqər nəqliyyat dəhlizinin, yəni biz burada orta dəhlizi nəzərdə tuturuq, artan mahiyyətini də vurgulaya bilərik və orta dəhlizin artan önəmini, bildiyiniz kimi, yəni geosiyasi məsələlərdən, natarazılıqdan dolayı cənub və şimal dəhlizlərinin artıq istifadəsi biraz sual altına düşdüyü üçün orta dəhlizin istifadəsi, orta dəhlizin perspektivlərindən istifadə etmək daha da qabarmışdır və bu nöqtəyi nəzərdən Azərbaycanın rolu da kifayət qədər yüksəkdir. Bildiyiniz kimi, son dövrlərdə, həmçinin biz keçmişdə də tarixə də göz yatırsaq, görə bilərik ki, Azərbaycan bir sıra mega layihələr, proyektlər izra eləmişdir ki, bunlara həmçinin biz qeyd edə bilərik Bakı Tiblisi, Qars, Bakı Tiblisi, Ceyhan, həmçinin yeni dövrdə Zəngəzur dəhlizinin, Ələt Azad İqtisadi Zonasının, yəni burada bir sıra layihələri biz göstərə bilərik ki, Azərbaycan regionunda, həmçinin Cənubi Qafqazda, Afrasiya regionunda driver rolunu oynayır.
Bu da öz əksini Türk Dövlətləri Təşkilatında da tapır. Biz ümumilikdə Türk Dövlətləri Təşkilatının üzv və müşahidəsi ölkələr arasında ticarət dövriyyəsində baxsaq, bu onlarda sadəcə 57 milyard ABŞ dolları civarındadır. Halbuki buradakı potensial kifayət qədər yüksək səviyyədədir. Ümumilikdə Türk Dövlətləri Təşkilatının üzv və müşahidəsi ölkələrin ümumi dünya ilə ticarət dövriyyəsi isə 1.2 milyardın üzərində, trilyon ABŞ dollarının üzərindədir. Və biz bunları müqayisə etdikdə görə bilərik ki, kifayət qədər yüksək bir potensial vardır və bu potensialların reallaşdırılması üçün qarşıya qoyulan hədəflər, həmçinin bu samitlər, bilateral, iki tərəfli və çox tərəfli görüşlərin keçirilməyi, həmçinin səfərlər çox önəm kəsb edir. Aydındır və bəlli olduğu kimi bizim ölkələr arasında elə bir saziş də var ki, universitetlər, ali təhsil ocaqları bir-birlə sıx əlaqələr saxlasınlar, onların da ortaq layihələri, sonra tədris proqramları həyata keçirilsin və mənə elə gəlir ki, bax burada bu istiqamətdə məhz texnologiyalar üzərində ixtisaslaşan universitetləri tez bir zamanda onları səfərbər etmək lazımdır ki, onlar məhz o texnoloji aləmin çağırışlarını düzgün qavrayaraq öz sözlərini deyə bilsinlər. Hər halda hər ölkənin özünün insan kapitalı xüsusi proqramı var. Xüsusilə Azərbaycanda biz bilirik, dövlət başçısı bu məsələyə nə böyük diqqət yetirir və hansı ümidləri onunla əlaqələndirir. Və təbii ki, bax, bu istiqamətdə ya bir tez bir zaman çərçivəsində texnoloji bir sıçrayış edə bilsək, mənə elə gəlir ki, Türk dünyasının bu ən böyük qazanclarından biri ola bilər.